Kanalımıza hoş gelmişsiniz. En son haberler burada. Kanalımızı izlemeye devam edin. Hazırki qaydalara görə kənd və qəsəbə tibb məntəqələrdə çalışan həkimlərə 200 manat məbləğində sabit həvəsləndirici əlavələr nəzərdə tutulub. Azad Radio Nas xəbər verir ki, bunu İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin İnvestisiya Şöbəsinin müdiri Yadigar Mahmudzadə İcbari Tibbi Sığorta Sistemində tibb işçilərinin əmək haqlarının hesablanması qaydası mövzusunda sualları cavablandırarkən deyib. O bildirib ki, orta, kiçik tibb heyəti üçün hazırda tədbirlər görülür. Yəqin ki, yaxın vaxtlarda onlar üçün də həvəsləndirici əlavələr veriləcək. Mahmudzadənin sözlərinə görə bu əlavələr vəzifə maaşları və staja görə əlavələr istisna olmaqla nəzərdə tutulub. Aprelin 25-də Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən VİQ AZA verilən məlumata görə gecə və səhər bəzi yerlərdə zəif duman olacaq. Şimal-qərb küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 11-13 dərəcə, gündüz 19-23 dərəcə isti, Bakıda gecə 11-13 dərəcə, gündüz 21-23 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 11-16 dərəcə isti, gündüz 24-29 dərəcə isti, dağlarda gecə 5-10 dərəcə isti, gündüz 15-20 dərəcə isti olacaq.